Başa vurmaqda olduğumuz həftədə bir qrup jurnalistin Zəngilana səfəri təşkil olundu. İnanclı insan olsam da, müqayisəmin kimlər üçünsə həssas olacağını başa düşsəm də, şəxsən məndən ötəri bu tip səfərlər Məkkə, hətta həc ziyarətinə bərabər bir gedişdir. Axı 30 ilə yaxın bir həsrətdən sonra atasının məzarını qucaqlayıb hönkürməkdən, doğulduğu torpağın yollarını tapdamaqdan yaxşı hansı müqəddəs hiss ola bilər ki? Deyirlər, torpaq tapdalandıqca yol olur. Əməkdaşımız Rəşad Vəkiloğlu çoxdan da ot basmış yollarımızla, cığırlarımızla Zəngilana aparacaq sizi. 1993-cü il 29 oktyabrda ermənilər tərəfindən işğal olunmuş Zəngilan 2020-ci il 20 oktyabrda Azərbaycan Silahlı Qüvvələr tərəfindən düşməndən azad edildi və 30 ilə yaxın müddətdə ermənilər tərəfindən Qarabağın digər əraziləri ilə yanaşı, Zəngilan da tamamilə dağlara məhv olmuşdu ki, hazırda digər infrastruktur sahələri ilə yanaşı, Zəngilanda məhv olmuş meşə zolaqları və digər yaşıllıq sahələri də yenidən bərpa olunur. Azərbaycana bahar sanki Zəngilandan gəldi bu yaz. Bu yaz başqa bir yazdı. Qarabağlı yazdı, qələbə ətirli yazdı. Şəhidlərimizin ruhunu oxşayan yazdı. Çayları, bulaqları, sıx meşələri sanki yurdunun övladlarına 30 illik həsrətdən sonra daha geniş qucaq açıb Zəngilanın. Axı, daşını daş üstə qoymayan düşmən tapdağında necə rahat çağlayardı bu məmləkətin çayları. İndi azaddır cənnət məkan, gözəllik diyarı Zəngilan. Bu həftə jurnalistlərin iştirakı ilə işğaldan azad olunan Zəngilan rayonuna növbəti səfər baş tutdu. Səfər çərçivəsində ermənilərin rayon ərazisində məhv elədiyi meşə zolaqlarının bərpası məqsədi ilə 500 ədəd müxtəlif növ ağac və dekorativ gül kolları əkildi. Artıq bu torpaqlar öz həqiqi sahiblərinə qayıdıblar. Onun həqiqi sahibləri özləri bu torpaqda bundan sonra necə ki biz orada ağac da əkdik, özümüzün bir orada bir izini qoyduq. Bundan sonra da əkib becərəcəklər. Həmin torpaqlara yenə can gələcək. Amma biz bura geri qayıtmışıq. Biz də öz xisilətimizə uyğun olaraq burada ağac əkirik, qururuq, yaradırıq. Bu bizim necə bir xalq olmağımızdan irəli gəlir. Necə bir xalq olduğumuzu göstərir. Bu səfər, bu dönüş tamam fərqli və həyatlarının ən yadda qalan günü olaraq qalacaq həmkarlarımın yaddaşında. Biri ata yurduna 30 illik həsrətdən sonra ayaq basırdı, digəri silaha sarılıb, uğrunda döyüşdüyü Zəngilana bu dəfə jurnalist olaraq qələmi ilə gəlmişdi. Çünki indi döyüşmək yox, yazmaq, erməni vəhşiliyini dünyanın yaddaşına köçürmək vaxtıdır. Bu əlbəttə qürur vericidir. Həm bu ərazilərin işğaldan azad olunmasında iştirak eləmək, əldə silahdan və aylar sonra silahı yerə qoyub, mikrofonu ələ alıb yenidən jurnalist kimi bu yerlərə qayıtmaq tamam başqa birisi. Zəngilan həm gözəl təbiəti ilə yadda qaldı, bol təəssüratlarla geri qayıtdı, oranın möhtəşəm mənzərəsi. Amma biz Zəngilanda da digər torpaqlarda olduğu kimi düşmənin 30 il ərzində apardığı barbarlığının, viran qoyduğu yaşayış evlərini müşahidə elədik. Zəngilanın Üdgün kəndindən olan jurnalist əmkarım Afət Məhərrəmova bu illər ərzində atası Telmanın məzarına ot basmış, dağıdılmış məzarına həsrət qalmışdı. İmzasını Telman qızı kimi qoymaqla yaşadırdı bu illər ərzində onu. Bu 28 il ərzində çox Zəngilanlı vətən həsrəti ilə alışıb yandı, ölən günə kimi dönəcəyi günü gözlədi. Ancaq yurdundan didərgin düşən çoxuna qismət olmadı Zəngilanı bir daha görmək. İşğaldan öncə atasını itirən və 14 yaşında ata yurdundan ayrılmaq məcburiyyətində qalan Afət Məhərrəmova sözün bütün mənalarında kəndinə gəldi. Atasının, doğmalarının məzarına sarıldı. Ağrılı, çox ağrılı mənzərə idi bu görüş, bu qovuşma. Nə qədər arzu olunan olsa da. İşğaldan azad olunanda yaxınlarım, dostlarım, tanışlarım sual verəndə ki, ilk görəcəyin iş nə olacaq Zəngilana getsən, demişdim ki, ilk görəcəyim iş atamın doğulduğu, böyüdüyü evə baş çəkmək və ən əsası onun uyuduğu qəbristanlığa getməkdir. Şükür ki, bu arzuma çatdım. Və sadəcə bir şey deyim ki, doymadım. Mən gəldim orada qəbir üstündə dedim ki, mən gəldim ata, amma doymadım. Həm də bir qəribə bir şey var idi. Çünki orada ətrafda məni müşahidə edən əməkdaşlar var idi. Onların yanında biraz da sıxıldım, utandım. Tam söhbət edə bilmədim, amma rahat oldum, rahat oldum. Əsas odur, rahatlıq tapdım. Qarabağda dağılan, viran qalan bütün yurt yerləri tez zamanda yenidən qurulacaq, abad olacaq. Həm də mütləq olacaq. Çayları öz doğmalarına görə axacaq. Meşələri, kölgə salan budaqlarını daha geniş açacaq bu yazdan. Həm də birazdan. Azərbaycanın ən gözəl,
yamyaşıl gələcəyinə çevrilib, Şuşaya naz satacaq Zəngilan.